Dizel kimi işləyən benzin doç motordur. Yığılır bizim servisdə. Nə cür yığılır? Çox sual verirdiniz. İndi izah eləyəcəm, hamısını göstərəcəm bizdə. Birinci növbədə gətir bloku göstəreyim. Bax, karimno kladışların hamısı orijinaldan təzə ilə dəyişilib. Çünki karimno kladışlar deyəcəksiniz ki, bunlarda problem olmur, zavoda qoy getsin, nə bilim nə. Amma açılıbsa bu motor, əgər müştəridən bizə pul alırıqsa, şatonlu, karimno kladışlar hamısı dəyişilir. Burada xırda bir salnik nəkmi, hamısı konkret şəkildə dəyişilir. İndi gətir gilizlərini göstərim. Motor bu cür nə yığılmalıdır ki, sabah ikinci dəfə yenidən sökülməsin. 4 dənə təzə giliz vurulur, blokun üzü yonulur, qalovkanın üzü yonulur ki, bu prokladka dəmirdir. Xırda tük kimi cızıq belə olsa, bu dəmir prokladka onu örtmür. Onun üçün ideal iş görmək üçün blokunda üzün polirovka eləməlisən, qalovkanın da üzün. İndi gətir bura, baxın. Bu köhnə Porsche'lərdir. Görürsünüz, burada izləri var, dərman zətləri qaralıb görsənmir. Bu da təzə Porsche'lərimizdir. Hyundai 2 ilə sırf orijinal. 4 dənə Porsche gətir bura. Şatonlu kladışlarda, karimno kladışlarda hamısı da Hyundai 2 orijinal. Kolsası Hyundai 2 orijinal. Görürsünüz, komplekt hamısı. Bu işi bu cür nə görmək lazımdır? Yağıdır Hyundai 2 ilə. İndi müştəri dedi ki, sef başmağını da dəyişin. Sef başmaq da dəyişilir, görürsünüz, orijinalla Hyundai 2 ilə. Və prokladka sisteminə kimi də bütün salnik prokladka sistemi, motorda nə qədər salnik prokladka sistemi var, hamısı dəyişilir. Gətir bura, bax. Qalovkanın prokladkası, sparterin çıxış prokladkası, kollektorun giriş prokladkası, üst girişkanında bütün salnikdə, bax, xırdalığına kimi. Nəyə görə bu cür bu iş görülməlidir? Bəzilər deyir ki, müştəri zəng vurur ki mənə, məndə Porsche'lərdə səs var. İstəyirəm ki, təkcə o səs olan problemi düzəldək. Motor tam şəkildə söküb, o boyda xərc eləməyək. Bu motoru söktün, göndərdin Gilizovkaya. Giliz vuruldu, 4 dənə Porsche dəyişildi. Bu kolsaları üstünə qoymaq nə deməkdir? Bu görsən, görürsünüz nə gündədir. Plusdakı 150 min, 200 min gedib. Durub o kolsaların üstündən çıxardıb mən təzə Porsche'nin üstünə qoya bilmərəm. Qalovka prokladkası. Qalovka söküldüsə, bu prokladkayı ikinci dəfə qoymaq olmur üstünə. Və yaxud olsun, misal, üst girişkan prokladkasını kimsə deyər, nə bilim, qabaq arxa salniki təzədən qoymaq olur. Qardaş, iş deyil. Əgər bu motor sökülübsə, bu müştəri bunu bir dəfəlik düzəltməlidir ki, 10 min kilometrdən, 20 min kilometrdən sonra bir də sökülməsin. Bir dəfəlik şatonlu karimno kladışı, Porsche'ləri, kolsası, bütün rem komplekt, salnik sistemi, qalovkasına kimi işlənir. Salniklər dəyişilir, üzü yonulur, riglovkasına kimi hamısı zəmanətli şəkildə yığıb müştəri verir, olur saat kimi.